Salam, əziz dostlar, axşamınız xeyirli olsun. Hər birinizi bu yaz axşamında ə, ürəkdən salamlayıram. Ümidvaram hamınız gözəl əhvaldasınız. Əgər səslə bağlı problem varsa, mənə bildirin. Yoxdursa, biz ə, deməli söhbətimizi davam etdirək. Bu gün Əxlaq fəlsəfəsi haqqında söhbətimizin 3-cü deməli görüşüdür və biz modern dövrdə əxlaq professor doktor Rıza Davəri Ərdəkaninin modern dövrdə əxlaq əsərini üzündən oxuyuruq. Bu ola bilər bəzi dostlar üçün qəribə gəlsin, amma dünən də izah etdim ki, bəzi ciddi əsərləri elə üzündən oxuyub izah vermək, ə, onun açıqlamasını vermək daha gözəldir və məqsədə uyğundur. Biz də bu deməli ə, işi həyata keçiririk. Demək dostlar, biz ə, bəzi məsələlər haqqında danışdıq ki, sən 2 görüşdə ə, mən ümumi saçınılıyıram. Deməli, əxlaq nədir barədə, əxlaq fəlsəfəsi nədən danışır, siyasi fəlsəfə ilə əxlaq fəlsəfəsinin fərqi nədir? Bu barədə danışdıq. Sonra dünənki bəhsdə biraz konkretləşdirdik, danışdıq deyəndə mən mətndə olanları danışıram. Yəni onlar oradan oxuduq və bir qədər açıqlama verdim. Demək, dünən 3 fakt e, haqqında e, müəllif danışdı. Din, hüquq və əxlaq. Buların hər birinin e, deməli tərifini verməyə cəhd elədi və dedi ki, bunların hər biri e, deməli qaynaq baxımından, yəni nədən yaranıblar və məqsəd baxımından fərqlidir. Din, hüquq və əxlaq. Demək, izah, izah verdi ki, dinin ə, məqsədi insanları Allah'a yaxınlaşdırmaqdır. Hüququn məqsədi, qayəsi, qayə yəni məqsəd. Bu söz Azərbaycan dilində işlənir, yaş sözdür. İndi mən demirəm elə hər ə, cümlədə biz ə, bu ifadələrdən istifadə eləyirik, biraz ağırlaşdırır dilimizi, amma hər halda bəzi ifadələrdə, gözəl ifadələrdə istifadəmək olar. Yəni samballı ifadələrdə yaxşıdır. Hər yerdən istifadəmək olar, yəni. Qayəyə baxımından, yəni məqsəd baxımından dedik ki, bunlar üçü fərqlidir. Din, hüquq, əxlaq. Dinin qayəsi, məqsədi insanları Allah'a yaxınlaşdırmaqdır. Hüququn məqsədi, yəni qayəsi cəmiyyətdə, toplumda nizam-intizam yaratmaqdır. Əxlaqın məqsədi isə, qayəsi isə İnsanların içində, daxilində özündə mənəvi, əxlaqi saflıq, xeyirxahlıq istəyi formalaşdırmaqdır. Bunu doktor Davər ididib. Demək, mən indi təbii ki, mətnə oxuyacağam, amma bundan əvvəl qaynaq baxımından da burada izahat verib, fərqlidirlər. Qaynaq baxımından Ədalət din tanrıdan gəlir. Hüquq dövlətdən gəlir. Parlamentdən gəlir və ya hər hansısa bir qanunverici qüvvədən gəlir. Yəni nə qədər ki dövlət yoxdur, hüquq yoxdur. Əxlaqın mənbəyi və kaynağı haqqında mübahisələr çoxdur. Ki bu hərdən yaranıb ümumiyyətlə əxlaq. Burada da onun izah verir. E, İcazə verin mən əgər o konkret o yeri tapsam, e, sizə oxuyaram. E, deməli, hətta deyir ki, deməli e, 20-ci əsrin e, məşhur qərb filosofunun adını çəkir. E, o deyir ki, Wittgenstein. Wittgenstein deyirdi ki, əxlaqın mənşəyi biz bilmirik nədir. Və çox maraqlı bir məsələyə işarə edir. Onu mən deyim, sonra davam edəcəm. Bundan əvvəl hələ bu mətna girməzdən əvvəl dostlar, gəlin bir e, suala cavab verim mən. Bu sualı 1-ci dərslə, yəni sırağa günkü e, əstaflı dərslə deməyək buna müzakirədə, söhbətdə e, demişdim. Özümü müəllim məqamında görmürəm indi. Demək, e, ümumiyyətlə bu təhsillərin e, faydası nədir? Yəni əxlaq barədə danışmaq, əxlaqın tərifini vermək, mənşəyini axtarmaq, dinlə hüquqla bunun fərqini izah etmək və yaxud elə dini əxlaq əgər deyə bilsək, yəni dinin özündə də əxlaqi hissəsi var. Onu da deyə bilsək, məsəl üçün, bunların faydası nədir ümumiyyətlə? Bizim hansı yaramızı sağaldır? Olmasa nə baş verər? Baxın, mən bir söz deyim, eee, dostlar, hər bir şeyin faydalı olmasının meyarını ölçmək üçün, müəyyənləşdirmək üçün, yəni əksini nəzərdə tutaq, əksini. Yəni olmasa nə baş verər? Orda daha yaxşı e, aydınlaşır məsələ. O Platonun bir e, maraqlı ifadəsi var idi. Deyir ki, Bir var biz deyirik ki, sağlam idrak nədir? Platon deyir. Onun xüsusiyyətlərini sadalayırıq. 1 2 3 4 5. Diqqətiniz məndədir yoxsa yox? Bir də var deyir ki, sağlam idrak nə deyil? Əksini sadalayırıq. Bu da deyir optimal tərifdir. Bir var deyir ki, yaxşı adam necə ola olar? Xüsusiyyətləri. 1 2 3 4 5. Bir də deyir ki, Yaxşı adam necə olmaz? Ha bu ikinci növ tərifdir. Mənfi o şeyləri deyirik. Yəni yaxşı adam oğurluq etməz, yaxşı adam başqasının paxıllığını çəkməz, yaxşı adam başqasına böhtan atmaz, yaxşı adam başqasını incitməz və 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 sair, özünü də incitməz. Yaxşı adam, yəni bu bu xüsusiyyətləri. İndi o mənfi əkslən tərif vermək. İndi diqqətlin olun dostlar. Ə deməli biz deyirik ki, əxlaq məsələləri olmasa, əxlaq fəlsəfəsi adında bir sahə olmasa, nə baş verir? Bax bunun əksini gəlin düşünək də. Sədinin dəfələrlə demişəm, efirlərdə orada, burada demişəm, bir gözəl Gürcüstanda deməli yazısı var, ifadəsi var. Deyir ki, Loğmanə Həkim rə qoftənd Ədeb SK o məxti, qult SP ədəban. Həkim Loğmana dedilər ki, farsçada da Güristan əsəri. E, bu Güristan da hə da Güristandadır, səhv etmirəm bizə. İki dənə əsəri var. Bustan Güristan. Dir həkim, həkim yəni hikmətli. Hikmətli. İndi yer gəlmişdən Azərbaycan dilində tib, Azərbaycan dilində tibb mütəxəssisinə niyə həkim deyirlər? Onun da bir səbəbi var. İnşallah nə vaxtsa izah ed edərəm səbəbini. Hikmətli Loğmana, Loğman Şərq müdrüşüdür də, Quranda da adı kəsib. Ke Dedilər ki, ədəbi kimindən öyrəndin? O da dedi ki, ədəbsizlərdən. Yəni əksini gördüyüm, gördüm ki, yox mən bu şeyi etməyim də, onun ədəbsizlərdə o şahid elədim o, bəyənilməyən şeyləri. Dədim ki, o mən bunu etmirəm, bunun əksini edim. Onlar mənə əslində ədəb öyrətdilər. Yəni əks tərəfdən gəlmək. Bu maraqlı bir metoddur. İndi bunu biz əxlaq məsələlərində də tətbiq edə bilərik. Sual: Əxlaq filosofları eee hər vaxtınız xeyr. Dostlar, təşəkkür edirəm Yusif müəllim, Ülviya xanım. eee minnətdaram. Deməli, əxlaq filosofları olmasa və ya xud əxlaqdan danışmaq olmasa, ümumiyyətlə bu kitabı qatdıb qoysoq bir kənara, nə baş verər? O birinci sual. İkinci sual. Əlamətdən keçməmişəm. Bir dəqiqə buna tez cavab verib keçək. İkinci sual. Ümumiyyətlə əxlaq filosofları gələndə bütün dünya günistana çevrilir. Bu daha ə, fundamental sualdır. Yəni məsələn indi dünyada nə qədər əxlaq, həqiqi əxlaq ustadları, mənəviyat ustadları var? Məsələn, 1 milyon dənə tutaq ki, və yaxud 100 min dənə. Məsələn, müxtəlif ölkələrdə toplum bir yerdə Çünki bunlar 7 milyard insana əxlaq və mənəviyyat dərsləri deyirlər. Buların sayını biz 10 dəfə, 20 dəfə, 100 dəfə artırsaq, dünyada əxlaqsızlıq yoxa çıxacaq. İndi bu ikinci sual. Üçüncü sual, mələ, əxlaqsızlıq nədir? Biz əxlaqsızlıq deyəndə dərhal fikrimiz o cinsi məsələlərə gedir cinayət əxlaqsızlıq deyil. Günən dedik məxə, hüququn bazası əxlaqdır. Adam öldürmək həm cinayətdir, həm də əxlaqsızlıqdır. Hüquq bir nəfər e, yazmışdı Facebook-da. E, deməli, iqtisadçılardan biri o demişdi ki, ümumiyyətlə mən ona bir şey yazdım. Ümumiyyətlə bu milli mənəvi dəyərlər deyəndə Azərbaycanın o i i ixtisaslarından biraz o sahəsindən kənara çıxmışdı. Milli mənəvi dəyərlər deyəndə nəyi nəzərdə tuturlar ümumiyyətlə? Bu nədir deyir, mənə çatmır ümumiyyətlə. Bu nə deməkdir? Əxlaq, mənəvi dəyərlər, belə deyirdi. Əxlaq, mənəvi dəyərlər. Deyəndə bu nədir? Bioloq insan hüquqları var. İnsan hüquqları bəyanatması var, konvensiyalar var. Hüquqda təsbit olunub da bu şeylər. Bu əxlaq nədir? Mən yazdım ki, adam öldürmək, oğurluq etmək, qətliam törətmək bunlar hamısı mənəvi məsələlərdə, əxlaq məsələləridir. O yazdı ki, bunun mənəviyə nə daxil var, var, hüquq məsələdir, dedim əzizim. Bunlar hüquq məsələsi olmadan əvvəl əxlaq məsələsidir. Ona görə, əgər bir adam dünən də dedim, cinayət törədirsə, yəni hüququ tapdalıyırsa və heç kimin ona gücü çatmırsa, yəni hüququn ona gücü çatmır onu cəzalandırsın. Bu deməkdir ki, o pis iş görməyib, xeyr, əxlaqsız iş görüb. Sadəcə indi heç kimin gücü çatmır da onu cəzalandırsın. Qlobal miqyasda məsələyə baxın. E, o e, terrorları necələtsin və s. Aydındır? Bu əxlaq sual verdim. Əgər əxlaq olmasa, əxlaq fəlsəfəsi olmasa nə baş verər? Bu 1-ci sual. 2-ci sual. Qüya əxlaq müəllimlərinin sayını 100 dəfə artırsaq, əxlaqsızlıq dünyada tam aradan gedəcək və dünya tam gülüstana çevriləcək. Bu da 2-ci sual. Cavab. Əzizim Əxlaq olmasa, əxlaq haqqında danışmaq, kitab yazmaq, məqalə yazmaq, filosofların söhbətləri, binə suala cavab verirəm. Olmasa, dünya indikindən daha bərbad olar, bu şübhəsizdir. Yəni heç kim bu mənəviyyat, əxlaq müəllimlərinin rolunu dana bilməz. Necə? Mən özüm hələ şahidiyəm Azərbaycanda yüzlərlə adam deyib ki mən falan əxlaq müəlliminin e, deməli sözlərinə, söhbətlərinə qulaq asdım və həyatım mənəvi baxımdan islah oldu, düzəldi. Bunu özü etiraf edir. Ailəmə qarşı düzəldim, uşaqlarıma qarşı düzəldim. Əv əvvəl çox demə agressiv idim, gəlirdim evdə daha ikiyə salırdım, qışqırırdım, nə bilim, onu eliyirdim. İndi düzəlmişəm. Ümumi təsir təsirsiz deyil. Mütləq təsiri var. Amma digər tərəfdən. 2-ci sual. Yaxşı, bu əxlaq müəllimlərinin sayının çoxalması dünyanı gülüstana çevirir? Xeyr. 2 səbəbdən xeyr. 1-ci səbəbdən ona görə ki, əzizim, ikisi də ciddidir bu səbəblərin. İkisi də ciddidir. Birinci səbəb ona görədir ki, yəni əxlaq müəllimlərinin sayının çoxalması dünyanın qoruslana çevirməyəcək. Hətta, hətta dünyada olan 7 milyard insanın yarısı da əxlaq müəllimi olsa, həqiqi əxlaq müəllimi ha, qalan yarısına əxlaq dərsi versinlər, yenə də dünyada cinayət, əxlaqsızlıq olacaq şübhəsiz, xırdadan böyüyə qədər. Niyə? 2 dənə səbəbi var. Birinci səbəbi odur ki, İnsan zaten cinayet etməyə meyllidir. İnsanda nefs adlı bir şey var. İnsan robot deyil. İnsan ixtiyarınu varlıqdır. Elə ona görə də dəyərlidir. Dəyərli insan elə ona görə də dəyərlidir də. Robot olsaydı bunun nə dəyəri olacaqdı ki? İnsan iki yol ayrıcındadır həmişə. Yaxşını da seçə bilər, pis də seçə bilər. Əgər yaxşını seçirsə ona görə dəyərlidir müşafiət düşünün ona. Sağ oldular hamı, əl çalırlar. İnsan zaten iki yol ayrıcında da pisə meyllidir bu insan. Zaten və yaxud onu pisliklərə çəkən, cinayətə sövq edən bir içində güc var. Dini terminologiyada buna əmmare nəfs deyirlər. Əmma nəfs əmmare. Əmma bu şübhəsizdir bu heç vaxt ola bilməyəcək. Dünya indiyə qədər olmayıb, sona qədər də olmayacaq heç vaxt ki. Bütün dünya guluslana çevrilsin. Heç kim e, xəta törətməsin. Bu birinci səbəbdir. Amma ikinci səbəb də var. İki səbəb önədir əzizim. Bunu mən bir dəfə çıxışımda 3 dəqiqə yandırılıq bir çıxışım var. E, deməli, e, orada demişəm. Ə demə, xeyil də dəyərləndirilmişdi dostlar tərəfindən, sağ olsunlar. Orda deyirəm ki dünyanı islah etmək üçün tək sə əxlaq dərsi kifayət eləmir. Dünya güc dünyasıdır. Dünyanı islah etmək üçün həm də dünyanı idarə edənlər əxlaqlı olmalıdır. Bax bu çox mühüm məsələdir. İndi onlar nə qədər əxlaqlı olacaqlar? Siz dünyanı idarə edən bəzi əxlaqsız hakimlərə nə qədər əxlaq dərsi versəniz də xeyri yoxdur. Çünki güc əxlağı qəbul etmir. Və bir dəfə də yazmışdım: "Əxlaqın gücə gücü çatmır." Bu faktdır əxlaq dərsi onlara nağıl kimi görünür. Çare nədir? Çare odur ki, əxlaqa, bunu dedim qutarıram. Əxlaqa inananlar gəlib mütləq güclənməlidirlər. İki dənə yol var da. Ya güclüləri əxlaqlaşdırmaq, əxlaqa gətirmək, bu qeyri-mümkündür. Qeyri-mümkündür. Çünki sanki dəmirlə danışırsan, hissiyat yoxdur. İkinci yol budur ki, əxlaqa səmimi inananlar, əxlaqi dəyərlərə inananları güclü olmağa tərəf dəvət edəsəm. Bu yol daha optimal görünür nəinki birinci yol. Aydındır? Çox danışdım bu barədə. İndi eee kesə mətnə. Demək nə deyir? Bunu biraz oxuyacam sonra ki sizəm təzəfəslə. Eee dinin 23 dəqiqə danışırıq, 20 dəqiqədir. Bu gün bir 3-4 dəqiqə keç başlamışam. Dinin zaman tez keçirəm, bilmirəm, niyə tez keçir. Həmişə danışan adamda o olur da, axı danışan adam, da, adam zamanın keçməsini hiss eləmir. Dostlar, siz də yazın. Səsdə problem var? Yazılıb ki, səsdə problem var. Siz mənə deyin, səsdə problem var yoxsa yox? Düzəldi. Tamam. Deməli dinin, əxlaqın və hüququnun qaynaq baxımından fərqi daha aydındır. Məqsəni bildik. İndi qaynağı nədir bunların? Tez oxuyuram bunu kəsərəm amma 3 dəqiqə. Burada dayanmayacam day. Bu din, hüquq, əxlaq məsələsində çox dayandım başa gəlmasın. Şəriət və din Tanrının qanunudur. Qaynaq Tanrıdır. Bu bir Hüggo, müəyyən şəxslər və məclislər qəbul edir. Bunu da bildik. Kaynağı da e, parlament, nə bilim hansısa şəxslərdir. Əxlaqın kaynağı bəs nədir? Deyir bu tamamilə fərqli bir şeydir. Diqqət eləyim. Əxlaq ilə bir yerdə təzahür edir ki, bir şəxs tam azadlıq şəraitində əxlaqa aid olan bir qərar verir. Heç kim məndən tələb edə bilmir. Kiməsə qarşı təvazökarluq edim. Heç kim məndən tələb eləmir. E, Qonşıma kömək edim. Heç kim məndən tələb eləmir. Gedim zəif bir insana əl tutum. Heç kim məndən tələb eləmir. Fədakarlıq edim. Millətimin, xalqımın qarşısında şəhid olum. Yox. Yer görmüşən şəhidlik ən ali axlaq məqamıdır, ən ali. Ondan mənzərə daha ə e, gözəli yoxdur, ondan dəyərlisi yoxdur. Heç kim, bu tam azad şəraitdə mən bunu elidirəm. Kaynaq mən özüməm. Heç hev, heç kim tələb eləmir bunu məndən. Yəni o heç bir məsləhəti, heç bir məc məcburiyyəti nəzərə almır. Mənə heç kim məsləhət vermir, məcbur edəmir. İndi diqqətlinin. 20-ci əsrin məşhur analitik filosofu Wittgenstein Bir də nə bunu yazın bir yerdə qazsın. 20-ci əsrdə iki məşhur filosof var. Ən məşhur, deyilənə görə, əxlaq, ə, deməli, filosofların, fəlsəfə tədqiqatçılarının deyilənə görə Qərb dünyasının iki məşhur filosofu 20-ci əsrdə ən məşhurdur. Wittgenstein və Heidegger. Wittgensteinin nəzərincə əxlaqın konkret bir mənası da yoxdur, deyir. Yəni onun dəqiq və konkret tərifini verə bilmərik bu mənada. Biz bilmirik. Dilmiddir, biz bilirik, bilmirik ki, nə üçün və hansı səbəblə əxlaqi işə həyata keçirməliyik. Diqqətliyinə. Bir var deyirsə ki, mən savaba görə deyirəm, bu oldu dinə, əxlaq məsələsi. Bir də var sırf əxlaq məsələsi deyir, sırf. İndi burada bir nöqtə deyir, çox xeyirəyirəm, ona diqqət eləyin dostlar. Çox gözəl bir incə bir məqama toxunur. Mən üzünü oxumayacam, onu izah edəcəm burada. Amma burdadır siz izah etdim ki, e, bəzi yerləri tez keçək. Baxın deyir dostlar, çox incə bir məqam. Deyir ki, əxlaqın, hüququn və dinin bir qovuşduğu yer var. Bir yer var ki, orada insan hüququ bir işə həyata keçirir, hüquq rəncində olan bir işi. Amma cəzadan qorxmur sərf o işi içdən edir əxlaqdakı kimi və dində də elə bir insan meydana ola bilər ki dindar dini ibadəti həyata keçirir Allahın buyruğunu amma cənnətə görə yox cəhənnəm qorxusundan yox fikir verindir burada hüquq din əxlaq bərabərləşir sanki misal üçün bir adam təsəvvür edin ki qırmızı işıqda keçmiş. Ona görə yox ki cərimədən qorxur. Xeyr, ona görə ki içdən inanır ki bunu etmək olmaz. Və ya xod, əgər ona cərimə yazılırsa, onun mütləq gedir sevə-sevə ödəyir. Ona görə yox ki deyib cərimə ödəməsəm, mənə daha ağır cərimələr gözləyir. Xeyr, ona görə ki düşünür ki Bu cəriməni ödəməyim dövlətimin büdcəsinə xeyir verir. Bu məqsədinə eləsin. Hüquqda, gəlir dinə. Dində bir adam bir işi ona görə etmir ki, Allah ona savab verir, cənnəti verir. Yəni nəsi alacaq xeyir? Ona görə elədir ki, bunu sevimli Tanrı ona əmr edib. Allahı sevdiyi üçün edir. Həzrət Əlinin bir hədisi var. Bunu efirdə də demişəm ilfahsəmasında. Deyir ki, ilahi mən sənə ibadət edirəm, ona görə yox ki, bəziləri dey e, e, təsnifatlaşdırır ki, bəziləri ibadət edir, ona görə ki, cənnəti qazansınlar. Bu tacirlərin ibadətidir. Bəziləri ibadət edir, ona görə ki, cəhənnəmdən qorxurlar. Bu da qullarım ibadətidir. Qul xislətli insanların ibadətidir bəzlərdə ibadət edir ona görə ki Allah ibadətə layiqdir elə bir varlıqdır bu da hür azad insanların ibadətidir bəh bə gözəldir çox gözəldir dedim e, müəllif bu hədisi gətmir mən bu bunu özümdən əlavə elədim burada şərhdə əlavə elədim yəni eynən həmin məsələdir indi bunların da üçünün deyir bir araya gəldiyi məqam var mən bunu da izah etdim. İndi keçirik dostlar başqa bir e, deməli e, bölməyə. Əxlaq və mədəniyyət 1-4-5 səhifə ötürürəm. Onlarda da çox maraqlı məqamlar var, amma düşünürəm ki deməli e, indi irəli irəldə daha e, deməli maraqlı bəslər vardır. Əxlaq və mədəniyyət başlayır ilk bölmədir müqəddimədən sonra. Bu kitab da belə adlandırılır: Əxlaq və mədəniyyət. 1. Dostevski deyirdi: "Əgər Allah olmasa hər bir şey caizdir." Bəh-bəh. Diqqət eləyin, dostlar, xahiş edirəm. Dəfələrlə demişəm, tələbə dostlarımdan da xahiş etmişəm, müəllim həmkarlarımdan həmçar, da ki, onların qarşısında baş əyirəm, əllərindən öpürəm müəllimlər ən şərəfli zümrədidir. Bizim Azərbaycan müəllimlərimiz Çox zəhmətkeşdir. Həmkarlarım burada var. Yer gəlmişkən, məsələn, Elçin müəllim var, tarixçi. Ramin müəllim var, fəlsəfə oxuyub. Dəyərlilər dostlar, çoxdur, çoxdur. Yəni e, e, saymaqla bitmir, maşallah, intellektuallarımız, gö gözəl dostlarımız. İndi nə eləmək istəyirəm? Burada bir məsələni mütləq nəzərə almaq lazımdır. Danışanda birbaşa mətləbə keçmək lazımdır. Demirəm, müqəddimə deməyib. Bəzən müqəddimə də lazımdır, amma müqəddiməni o qədər uzatmaq lazım deyil ki, biz mətndən uzaq düşək, o əsas məsələdən uzaq düşək. Fişi verirsiz birbaşa. İndi e, deyəcəm gələcək bəslərin birində deməli bu kitabı tərcümə eləyəndə götürmüşəm, burada değildi. Başqa bir o gələcək o bəs, o fəsil. Deməli bu kitabı götürmüşəm, farsçasını qoymuşam, səhər yeməyi yeyirəm, baxıram belə İndi tərcümə eləyəcəm də. Təzə fəsildir. Yeməy yeyə baxıram belə. Görürəm birinci cümləsində nə deyir. Nietzsche. Şey. Deyəsən yazmışdım onu bir dəfə. Nietzsche şey deyirdi: "Əgər incə sənət olmasaydı, həqiqət bizi məhv edərdi." Bəh-bəh. Birinci cümlədə getdi mətləbə. Təzə söz dedi bizə. Təzə informasiya verdi. Biz acıq axı, ac. Biz informasiya istəyirik, biz təzə təzə söz istəyirik. Bilirsiniz? Təzə söz. O, bəzən dostlarla söhbət edirəm, deyirəm ki, bəzən biz təkrar bir şeyi də intonasiyanı dəyişib onu yeniləşdirə bilərik. Məsəl üçün deyirəm ki, burada telefon var. Yer gəlmişkən, bəzən bəzi insanlar təzə sözü də o qədər köhnə üslubda deyirlər. Elə bilirsən ki, heç bu təzə söz deyil. Təzə söz deyə, amma onun intonasiyası ölü intonasiyadır. Bir az diri olmaq lazımdı. O tirir reaksiyimi biraz emos emos yazdı. Burada telefon var. Burada telefon var. Bir dədirsən de ki, burada telefon var. Bu artıq başqa formada axı. Qarşı tərəf elə deyincə, nəsə, "Yox, elə həmən şeydir." Yergilmişəm bir dəfə <laughs> də bunda deyim. O tərsdə bilə olub, yatmadı içüb nələrsa deyirəm. Düşünürəm ki, bu məktəbin iz izah olması ümumtə daha yaxşıdır. Deməli deyir ki, hansısa şərq hökmdarlarının höşüm, birinin vaxtında hökmdar şah yuxuda görür ki, nəsa bir yuxu görür, ulduzlar axı, nə bilim, belə yuxular görürdülər axı. Sonra ə, deməli baş bilənləri, yuxu yozanları saraya dəvət edir. Və yuxu yozanların bir neçəsi deyir ki, şah sağ olsun, bu çox pis xəbərdir. Deməli, bütün deməli, qohum əqrəbalarınız, yaxınlarınız, dostlarınız öləcək və siz tək qalacaqsınız, tənha qalacaqsınız. Bu əsəbləşir, narahat olur. Bir nəfəri gəlir deyir ki, başqa bir yuxu ozan deyir, "Şah sağ olsun. Mənim sizə çox gözəl xəbərim var. Bu yuxunun yozumu çox gözəldir." Deyir necə? Deyir ki, siz bütün deməli, qohum əqrəbalarınızdan daha çox yaşayacaqsınız. Əslında məzmun eynidir, formanı dəyişdi. Bilirsiniz, mütləq bizim buna ehtiyacımız var. Nəysə çox danışdım, üzr istəyirəm. Dostevski deyirdi, ilk cümlədən getdi təzə. Əgər Allah olmasa hər bir şey caizdir. Dostevskinin bu ifadəsi çox məşhurdur. Səhv etmirəmsə, Karamazov qardaşları əsərindədir. İndi dəqiq mən sizə bunu deyə bilməyəcəm. Burada da deməyib ona. İndi gör nə deyir. Rus yazısının daxilində dini ruhu vardı. Davə bilir. O özündə din dərdi daşıyırdı və Tanrının varlığına inanırdı. Lakin buna baxmayaraq dahi yazısı bu cümlə ilə Allahın varlığını isbat etmək istəmirdi. Deyir düzdür bu cümlə ilə Allahın varlığını sübut etmək olar. Məntiqdə bir formula gətirir. O Aristotel məntiqində bir formula var. Formula bax budur. Əgər Allah olmasa hər bir şey caizdir, lakin həyatda hər şey caiz deyil. Yəni bəzi qadağalar var. Deməli Allah var. Belə bir formula var mənlikdə. Deyir bununla isbat eləmək olar amma Dasteyevski ilahiyası değildi. Allahın varlığını sübut etmək deməli əzmində değildi. Aldanmış kəvakib əsərindənli başa düşmədim Rəsim bəy e, sualınız. Deməli e, Axundovun Aldanmış kəvakib əsərindən bilmirəm. Deməli e, yuxarıdakı formulaları təsbit etmək olar, lakin olduqca formal yanaşma olardı. Deyir əzizim bura bu, repo for, formal yanaşmalı gəl bura deyir biraz mətne diqqət elə deyir deyəsə çünki hər bir diqqətli oxucu Dostoyevskinin məşhur romanının mətnində və içində oxuyan bunu hiss edə bilər ki, yazısı öz dünyasını o qədər dərindən görür ki sanki orada tanrının varlığı bütün dəyərlərin məzmununa çevrilib və həmin dəyərlər məzmunu indi etibarsızlaşıb. Etbar, Gözəl. Deyir ki, əzizim, Dostevski Allahın varlığını sübut eləmək istəmir. Deyir, "Ümid etsən, onun buna ehtiyacı da yoxdur. Heç bunu istəmir də. Sadəcə Dostevski elə bir dəyərlər məzmununa inanır ki, o dəyərlər məzmunu bərabərdir tanrə və deyir ki, indi həmin dəyərlər məzmunu etibarsızlaşıb. Başüstüncüm cümləsi böyük bir faciəyənin izahıdır əslində. Diqqətinizi siz Allah. Bu elə bir tarix haqqında informasiya ötürür ki, həmin tarixin içində artıq tragediya yoxdur. Deyir o tarixin içində faciə yoxdur. E, niyə? Çünki bu tarix özü elə başdan aşağı tragediyadır. Bəh-bə. Əzizim deyir ki, tarixin içində bir-biri İndi fəst tragediya ola deyil, elə deyil. Elə bu başlamaşaq tragediyadır, faciədir bu tarix. Bu tarix hansı tarixdir? Sual. Cavab: modern tarix. Dostevski modern dünyada əxlaqın işini olduqca çətin hesab edir. Məgər modernizm filosofu Kant əxlaq sahəsinin ən mühüm kitablarından birini yazmadımı? Nə üçün yazdı? Sonra izah edir ki, bunu ona görə yazdı ki, əhval oldusa əhəmiyyətlidir. İndi burada bir mə məsələ var. Mən bir dəfə bunu yazmışdım. Bu hissəni 2 illərdə Facebook səhifəmdə. Hey, gəl yazır ki. Hə, üzv, sən mən onu oxuyum sonra bura keçim. İndi deyirsə sual. Düzdür, Kantın kitabı və onun məzmunu barədə düşünməliyik, lakin bununla yanaşı həm də bu məsələni diqqətdən qaçırmamalıyıq ki, Modern dünyada əxlaq haqqında danışmaq filosofların bu məzmunda yazdığı mühüm kitablara müraciət etmədən uğursuz olsa da, digər tərəfdən sırf əxlaq dəblərinə müraciət etməklə düşünməməlik cəmiyyətdə əxlaqi problemlər aradan qalxacaqdır. Bəyəxt dediyim məsələ. Deyir əzizim, bax burada 2 nə məsələ var. Deyir bir tərəfdən əxlaqın cəmiyyətdə düzəltmək üçün mütləq əxlaq kitablarına, əxlaq müəllimlərinə ehtiyac var. Amma digər tərəfdən düşünməyinə, əxlaq müəllimləri gəldilər, elə bütün cəmiyyət gülüstana çevriləcək. Xeyr. İnsanlar əxlaq kitabları oxumaqla əxlaqa sahiblənə bilməzlər. Bak, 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 bay. Dəhşət. Təhşət. Deyəsən, tək kitab oxumaqla insan əxlaqa sahiblənə bilməz. Digər tərəfdən Buna da hökm edə bilmərik ki, əxlaq kitablarının olmadığı cəmiyyətdə mütləq insanlar əxlaqsızlaşırlar. Çox qəribədir. O biri tərəfdən də bu elə deyil ki, əxlaq kitabları yoxdursa, deməli insanlar tam əxlaqsızdır. Bir nümunə deyim, peyğəmbərimizin həzət Məhəmmədin gəldiyi cəmiyyətdə, bədavi Ərəb cəmiyyətində şom hümmeqamdə insanlar əxlaqlı bir toplum yaratmışdı peyğəmbərimiz silsə Mədinədə əxlaq kitabı falan yox idi. Bəs nə var idi də diqqət? Çox güclü bir məsələ vardı. Nümunə. Özü nümunə idi. Peyğəmbərimiz əxlaqı ilə uşaqlar da birinci salam verirdi. Özü nümunə göstərirdi. Özü belə bir nümunələrə ehtiyac var. İndi burada demirəm mən bunu əlavə elədim. İndi diqqət eləyin. Gəldi bu cəmiyyətin əxlaqlaşmasından mən yavaş-yavaş ey qırmızı xətti keçirəm. Zamanımız e, desən qutarır. Bir 3 dəqiqə də davam edim, bitirəcəm. Hegel yazır ki, bu çox gözəldir. Bir şəxs indi bunu nəyə gətirir ki, cəmiyyət mütləq ümumi əxlaqi sistemə bürünməlidir ki, o cəmiyyətdə insanlar əxlaqlaşsınlar. Diqqətliyin. Hegel yazır ki, Fəranə xanım Qarabağ tarixi yazıb, bilmirəm niyə yazıb. E, İlkərbey, əxlaq nisbi anlayışdır. Sizcə siz mütləq həqiqətə inanmırsınızmı? Bəli, bəli. Xeyr, nisbət deyil əxlaq. Dünə danışmışıq bu barədə. Mən inanıram, bəli. Mütləq həqiqətə İlkərbey. Demək, e, Hegel yazır ki, bir şəxs Pifaqordan soruşdu. Böy, ə, deməli, filosof, qədim Yunan filosofu, eramızdan əvvəl Bunu Hegel yazır kitabında. Bir şəxs Pifaqordan soruşdu: "Övladımı necə tərbiyə edim ki, əxlaqlı olsun?" Böyük Pifaqor cavab verdi: "İnsan məhz o zaman əxlaqlı olur ki, yaxşı qanun olan cəmiyyətdə yaşasın." Dəhşətdir bu. Dəhşətdir. 16-cı əsrin məşhur bir filosofu var, Tomas Hobs. Dostlar, bunu yazın, hərəsə yazın, xeyirə qalsın. Tomas Hobs Komsobstir ki, əxlaqla hüququn, yəni qanunun sıx əlaqəsi var. Necə? Əxlaq da hüquqa töhfə verir. Yəni əxlaqlı cəmiyyətdə cinayət az olur, hüququn yükü yüngülləşir. Bu əxlaqın hüquqa verdiyi töhfə. Amma deyir hüququn da əxlaqa ee töhfəsi var. Hüququn əxlaqə qarşılıqlığı necə? Deyir, hüquq əgər cəmiyyətdə diqqətliyinə çox möhtəşəmdir bu, Tomas Hopstara. Gözəldir. Burada da ona işarə, işarə var. Elə pifav borda. Deyir ki, hüquq əgər cəmiyyətdə yaxşı qanunlar riayət edilsə, həmin cəmiyyətdə insanların əxlaqlı olması şansı çoxalır. Demir, mütləq hamı əxlaq xeyir. Daha rahat olur da daha rahat olur. Yəni qanun işləyən cəmiyyətdə insanların yalan danışmaması üçün zəmin daha yaxşı mümüdtdür. Aydındır? Nəinki qanun yaxşı işləmir, səhərdən axşama qədər gərək yalan danışasan ki, bir təkər işi yola yola salasan. Aydındır? Əxlaqın hüquqa tövfəsi, hüququn əxlaqa tövfəsi. Diqqətliyin. Pifaqor ona deyirdi, deyir əzizim, sənin deyir uşağın O zaman yaxşı əxlaqlı olacaq ki, yaxşı qanun olan cəmiyyətdə yaşasın. Düzdür. Bu gün biz bir Pifaqora bu e, müəllifdir, doktor Davədidir. Pifaqora bu sualı ünvanlayır. Bilərik ki, bəs yaxşı qanun və yaxşı sistem necə formalaşır? Onu da bizə bir deyəndə, yaxşı qanunu necə formalaşdıraq? Lakin burada mühüm bir məqam ondan ibarətdir ki, Bir fəqət həmin şəxs dəmir ki, övladını ona hər gün və daimi olaraq əxlaqa dəvət edən, nəsihət verən müəllimə tapışır. Xeyr, bunu demir. Çünki nəsihət verən kitablar çoxdur. Bəli. Bütün bu kitabların yazılmasının ərsiyə gəlməsinin mütləqdir ki, konkret bir səbəbi olmuşdur, amma biz düşünməliyik ki, məhz bu tipli kitabların çoxalması ilə insanlar təhə çox əxlaqa sahib olanacəklər. Bəzən öyüd nəsihət, həddən artıq təkrarlamaq əks nəticə verir. Bu gün biz çox danışırıq. Ehtiyatlı olmalıyıq. Bəzən sükut danışmaqdan daha çox faydalı olur. Mətn oxuyuram, bayaqdan izahat vermədim. Deyir ki, nə çoxdur danışan. Ramiz Röşən deyir, susun bu axşam. Bəlkə də bəlkə bir söz də sabaha qalsın. Bu ocaq bu axşam yanmasın tamam. Bəlkə də bəlkə bir köz də sabah qalsın belə bir e, bu məzmunda şeir var. Dəyərlilər, dostlar, əzizlərim, e, bir e, söz verdiyim kimi şeir oxuyacam. Nayib bəy yenə bu şəhərdə e, üz üzə gəl gəldik. E, deməli, e, şeirini istədi. Baş üstə e, deməli şur muğamının müşayiəti ilə mən sevirəm Azərbaycan muğamlarını. Biraz da bilirəm, yani öyrənmişəm artıq. Ə hə, Mirzavad Cəfərovun udda ifası çox bəyənirəm şur yine bu şəhərdə üz-üzə gəldik. Yine bu şəhərdə üz-üzə gəldik. Neyniyəyik? Ayrıcı şəhərimiz yox. Bəlkə də biz xoşbəxt ola bilərdik. Bəlkə də xoşbəxtik. Xəbərimiz yox. Aradan nə qədər il keçib görən, tanıya bilmədin, məni bağışla. Mən elə bilirdim, sənsiz ölərəm. Mən sənsiz ölmədim, mən bağışla. Ölmədim deyirəm. Nə bilim axı. Bəlkə də mən sənsiz ölmüşəm elə. Qəbrsiz, kefənsiz ölmüşəm elə. Bəlkə də biz onda ayrılmasaydıq, nə sən indi çi idin? Nə mən indi çi? ayrıldıq şeytanı güldürdüyonda bu ilin bu ayın bu günündəki elə bu küçənin bu tinindəki səni də məni də öldürdüyonda sağımız solumuz adamla dolu bundan sonra artıq şeir deyil fəlsəfədir sağımız solumuz adamla dolu qol qola kişilər qadınlar keçir özündən xəbərsiz ömründə min yol özünü öldürən adamlar keçir Keçir öz qanına batan adamlar, bir də ki qan hamı, qan axı yoxdu, hamı günahkardı dünyada amma. Dünyada heç kəsin günahı yoxdu. Bizsiz yazılmışdı bu taley, bu bəxt. Sapandan açılan bir cüdaşıq biz. Bəlkə bu dünyada 10-15 il yox, lahp min il qabaq ayrılmışıq biz. Halal yolumuzu dəyişib nəsə çaşmışıq, bir ay bir özgə yoldan getmişik. Halal yolumuzu dəyişib nəsə, çaşmışıq bir özgə yoldan getmişik. Bəlkə min il qabaq səhv düşüb nəsə, min illik bir səhfə qurban getmişik. Əziz dostlar, hamınıza minnətdaram, təşəkkür edirəm ki, e, diqqət ayırdınız e, bəndənizin bu söhbətlərinə. Bir kiçik ricam var, lütfən xahiş edirəm imkan daxilində paylaşın ki, daha çox dostlara e, çatsın bu səsimiz, söhbətimiz. Minnetdaram, çox sağ olun. Hamınızın gözəlliyinin qarşısında başa yıram. Sağ olun, var olun, hamınızı sevirəm.